çayxanaya vardım araq mefsalada. Çox duaqlı sandı qonaq mefsalada. Çayxanaya vardım araq nefsalada. Çox duaqlı sandı qonaq mefsalada. Çox duaqlı sandı qonaq mefsalada. Kimilə sözlü deyən oğlananı. Xəstə sənsə dərdimsə dərmananı. Dördüyünlə tək deyərəm meyxananı. Vuraram ağızlarına qapaq nefçalada. Vuraram ağızlarına qapaq. Ay yaxşı sözən görməmişəm tay zilsin. Heç sənə mən görməmişəm tay elsin. Meyxananı eləməmişiz zay elsin. Məşəd babaya rəhmət ola ay elsin. O da olub 15 il qapaq nefçalada. O da olub 15 il qapaq nefçalada. Anı özməni tozma gözdə saniyəni. Rəqiblərimə göstərərəm maniyəni. Nəsimi oturub bu açır qafiyəni. Seyiddə yoxdur qanacaq nefsalada. Bizim həmşə qalanan zərkəşimiz. Yaxşı sözə həmşə gəlibdür beşimiz. İşarə ver nefsalalı qərdəşimiz. Hansını eyliyim baş ayaq nefsalada. Hansını eyliyim baş ayaq nefsalada. Mən burada səninlə dalaşım. Yaxşı dinəm mən sənə sözlə yanaşım. Balıq istəyən bura gəlsün qağaşım. Sazan kütüm kifal çapaq nefçalada. Sazan kütüm kifal çapaq. Kamran sənin meyxanı ilə qorxuduram. Sənlə bilmə söz demirəm borcuduram. Bələdə ki qafiyədir gəlibdür tuturam. Nə böyük, nə uşaq nefçalada. Nə böyük, nə uşaq nefçalada. 50-50 aralırı başmayasan. Qələt eləyib boynuma dırmaşmayasan. Bankiyə girdinsə əgər çaşmayasan. Səkəllər üstünüzə bıçaq nefçalada. Səkəllər üstünüzə bıçaq nefçalada. Ay baxım gərək burada arzu dilə güvər. Mən nə bilim nələr gəlib ürək güvər. Kənd uşaqlar tez çatar kömək güvər. Əgər qutarsa yanacaq nefçalada. Əgər qutarsa yanacaq nefçalada. Bu meydanda küləy kimi əsməcinən. Söz bidinən, aramla tələsməcinən. Mən deyəndə bir də növbə kəsməcinən. Vıraram yırtıq və yamaq nefçalada. Vıraram yırtıq və yamaq nefçalada. Meyxana dalbadal. Cavab verim deyəmma burada halbal. Ola bilər ki süzdə ozurdu Mirzalal. Uşaq olmur böyüyün ağ nefçalada. Uşaq olmur böyüyün ağ nefçalada. Burada müğənni vardı, xanəndə də var. O meyxanam məndə də var, səndə də var. Pisağa qalsa ay nəsimi məndə də var. Yerə tökülər mədə dalaq nefçalada. Yerə tökülər mədə dalaq nefçalada. Əfsan nədir meydana söz yetirmişik. Fikirləşmə biz neysə itirmişik. Nefçaladan xeyli şəhid də vermişik. Tikdirərik adına bulaq nefçalada. Tikdirərik adına bulaq nefçalada. Nəsimiyə həmməşə hörmət eləyərik. Biz qeyd edirik, başla söhbət eləyərik. Sənlə danışıram yumuşaq nefçalada. Sənlə danışıram yumuşaq nefçalada. Yaxçı gedir keyfi damaq nefçalada. Sən demisən meyxananı yönəlmisən. Yavaş-yavaş bu sən əhdə dikəlmisən. Sağ nədir şükür elə bura gəlmisən. Qoylu baltuva oturacaq nefçalada. Qoylu baltuva oturacaq nefçalada. Mən də səni ilə deyərəm dalvadalı. Haramlara qatmaram əsbaq halalı. Bəyəq foyədə gördüm bu Mirzəlalı. Sırazı istandı balaq nefçalada. Sırazı istandı balaq. Saat kimi meydanımda qurdum onu. Meyxana ilə o qədər dedim yordum onu. Dünən biri qatıqladı vırdım onu. Lətifəsi səndən uzaq nefçalada. Lətifəsi səndən uzaq nefçalada. Lazım olsa mən keçərəm canıma qədər. Söz deyərəm meyxana meydanıma qədər. Qutoya gəlib çıxıb nəfəs xanıma qədər. Biz ona açmışıq qulaq nefçalada. Biz ona açmışıq qulaq nefçalada. Var hünərin gəlib bu kamranla yarış. Az işimə sən belə meydanda qarış. Ailə məclisində düz əməlli danış. Sən
Səni eliyər hamı qınaq nefsalada Səni eliyər hamı Otur yer və asmə günən qəmxananı Təsdiq eləməm kimi həmxananı Görkümlərlə deyirəm meyxananı Kaş o şaban olaydı sağ nefsalada Sən solmamısan Sənin yaşın azdır, yaşaq olmamısan Mən atonla deyəndə sən olmamısan Çox eləmişik tostozanaq nefsalada Çox eləmişik tostozanaq nefsalada Ay, mən istədim meydan olaydı qərdəşim İstədiyim meydan olaydı qərdəşim Söz deməkə səhman olaydı qərdəşim Düz deyirsən şaban olaydı qərdəşim Bunlar hələ olmayıb oyaq nefsalada Bunlar hələ olmayıb oyaq nefsalada Yaxşı gedir Ay meyxananı burada deyim mən candan Fəxr edirəm mən bu qədər heyrandan Şaban ölüb sən diginən kamrandan Sənə vıra sözlə şapalaq nefsalada Sənə vıra sözlə şapalaq nefsalada Ay sən olmasan aktyor da artist də Yaxşıların yanında vardır pis də Mən gördüm ki, qadın vardı məclisdə Başımı saldım aşağı bəyaq nefsalada Başımı saldım aşağı bəyaq nefsalada Meyxana ilə qeytərməlisən Cəmaata xoş üzvü də göstərməlisən Çıxanda sprosunu özün verməlisən Kimisə sallama qaşqabaq nefsalada Kimisə sallama qaşqabaq nefsalada Səndə olub gör nə cür nə yorğunluq Vardı belə meyxanıya məftunluq Yekə kişi sən eləməkinə meymunluq Sonra eləyərlər sənə lağ nefsalada Ab bu gündür ağlın gedəcək dürdünənə Sən öləcəksən dökəcəklər kəfənə Sən öləcəksən bükəcəklər kəfənə Meymun özün fanatlıq etmisən mənə Şəklimi paylaş elə tağ nefsalada Şəklimi paylaş elə tağ nefsalada Meymun özün sən keçmisən astananı Görməmisən mənim qədər qəmxananı Luboysi ilə mən deyərəm meyxananı Ada tutaq başqa yerdə tutaq nefsalada Tutaq başqa yerdə tutaq nefsalada Yaxşı yolu attım attım keçməliyəm Min dəfə ölçüb bir dəfə biçməliyəm Otları alağı biçməliyəm Mənim əlimdə dursə oraq nefsalada Mənim əlimdə dursə oraq nefsalada Söz deyirəm əlimdə var durşa başım Mənim elə meydanda olmayıb təlaşım Kamranı süz alqı şeyliyim qaqaşım Limon mandalinlə zalaq nefsalada Limon mandalinlə zalaq nefsalada Meyxananı eləməginə zay qaqaşım Söz və etkinən sözümə tay qaqaşım Gör nəsə ildir qorunur ay qaqaşım Qadında şal kişidə papaq nefsalada Qadında şal kişidə papaq maşqındı Ay mənim ahvayım döyürsən kamran Səni içərəm sayım döyürsən kamran Sən ki mənim tayım dögürsən kamran Sənilə deyim nə sayaq nefsalada Sənilə deyim nə sayaq nefsalada Yaxşı gedir keyfi damaq nefsalada Yaxşı gedir keyfi damaq Fikrimiz bu cürnə yönəlmişdi deyək Meyxana meydanı düzəlmişdi deyək Meyxana dörd nəfərə deyilmişdi deyək Bunu edən yox idi soraq meşlağada Bunu edən yox idi soraq meşlağada Hörmətimiz vardı bibiyyə xalaya Bunları gəlib mən də tollayım çalaya Nə olar bəyəm, qonaq gəlib nefsalaya Danışmıyay naxaq naxaq nefsalada Danışmıyay naxaq naxaq nefsalada Söhbət edək burada banka ünvanla Söhbət edək burada banka ünvanla Elvin kimi bizi sevən heyranla Payım döyülsənsə demə kamranla Səni xiridarlar edə lağ nefsalada
Səni xiridarlar edə bağ nəfsalada Ay təkrarısız bu cür dərbədər deyəsiz İstəmirəm ki atasız zər deyəsiz Dörd nəfər nödül lap on nəfər deyəsiz Süzü mən eləyərəm baş ayaq nəfsalada Süzü mən eləyərəm baş ayaq nəfsalada Nesimi ali cənablardan olub Sual sual cavab cavablardan olub Meyxanada köhnə kitablardan olub Laf açılaram varaq varaq nefçalada Laf açılaram varaq varaq nefçalada Gəlin eliyyək toz tozanaq nefçalada Ay kamrana mən üz verirəm ağ eliyir Belə danışır öz ürəyini dağ eliyir Bir buna bak qaqaşımıza lağ eliyir Özü ama içmişdi araq nefçalada Özü bayağı içmişdi araq nefçalada Çoxdur haqlı sanlı qosaq nefçalada Kamran aşına öz adınla ucalmısan Sən məni hər vaxt belə yada salmısan Gör bir hansı vəziyyətə ırda qalmısan Sən gör bir hansı vəziyyətlərə qalmısan Bir başva çəkinən daraq nefçalada Bir başva çəkinən daraq nefçalada Sən məni sıxson deyərəm onda halal Sən məni sıxson deyərəm onda halal Mənə xiridarlar verəcək burda macal Araq nədir, yol deydün Amir Cəlal Mən namaz qılanda bayaq nefçalada Mən namaz qılanda bayaq nefçalada Ay, mən deməyə vadar edirsən sən Vadar edirsən qaqaşım Bayaq sözünü təkrar edirsən qaqaşım Rast ki, məni inkar edirsən qaqaşım Boşalmalıdır polnu daraq nefçalada Boşalmalıdır polnu daraq nefçalada Heç vaxt olmayıb talaşım Səliqə səhmanlı olub üstü başım Evə gedəndə nəzir verərsən qaqaşım Kəbləyilər vardı ocaq maçdı Kəbləyilər vardı ocaq nefsələ Ay söhbət edin bütün bankə məskəndən Mənə elbin təndi deyəcəyəm təndən Mənə elbin təndi deyəcəyəm nəndən Elbin o vaxtı oxuyub dur məndən Elbin o vaxtı oxuyub dur məndən İndi gəzir cınaq cınaq nefçalada İndi gəzir cınaq cınaq nefçalada Şairdə vardır sən əgər maraq desin Şair odur meyxanasın qoçaq desin Cavanları iki-ikiyə salaq desin Mən kesim diyanım qıraq nefçalada Mən kesim diyanım qıraq nefçalada Ay nəsimi cavab verirsən hətta Belə görürəm sözündə vardır məna Bu balaları saxlasın Allah taala Sağlam böyüsün hər bir uşaq nefçalada Sağlam böyüsün hər bir uşaq nefçalada Nefçalada, Allah mübarək etsin, sağ olun Sağlam böyüsün hər bir uşaq nefçalada Sağ olun